Siyavuş Novruzov adında fahişe deputat mandatını zəbt etmiş Heydərin orasını burasını yalayan əclav iddia edib ki, bəs xaricdə yaşayan siyasi mühacirlər gec-tez Azərbaycana gətiriləcək. Yəni, özləri də etiraf edirlər ki, xaricdə bunların təqibi nəticəsində ölkəni tərk etmiş siyasi mühacirlər var. Bu fahişənin balasına buradan səslənirəm. Bəli, biz Azərbaycana qayıdacağıq, amma Səbinə ilə sevişmək üçün. O arvadım var ha, Səbinə. O Səbinə ilə sevişmək üçün Azərbaycana mütləq mən şəxsən qayıdacağım. Bax, sizin kimi fahişələri Azərbaycanda qayırmaqdan ötürüm.